Birə öz missiyamızdan geri çəkilməməyin ənənəsini yaratmışıq. Biz şər maşınının qarşısında geri çəkilməməyin ənənəsini yaratmışıq və hüquqsuzluğu, korrupsiyanı, zülmü, şəri özünə ənənə hesab edənlər təbii ki bizi sevə bilməzlər. Bugün artıq cəmiyyətdə elə bir tendensiya yaranıb ki, elə bir ictimai reformalaşıb ki, kimsə evdə, məhlədə, iş yerində, avtobusda, metroda haqsızlığa qarşı etiraz eləyirsə, zalimin üzərinə gedirsə, o adama sual eləyirlər, sən də cəbhəçisən? Harda oğrunu? Harda oğrunu, qulduru, adıyla şişa eləyən varsa, həqiqətləri deyərsən, ölümdən, həbsdən, məhrumiyyətdən qorxmayan biri varsa, gözlər o insana zillənib sual eləyir. Sən də mi cəbhəçisən? Dəyərli dostlar, uzun müddət bizə qarşı aparılan təbliğatdan, anti-təbliğatdan biri də bunun üzərində qurulmuşdur ki, siz yeni qüvvə deyilsiniz. Bu ölkəni yeni qüvvələr xilas eləməlidir. Mən tam məsuliyyətində və səmimiyyətində deyirəm ki, bu ölkədə ən yeni qüvvə o köhnə idarəçiliyi ilə mübarizə aparan qüvvədir. Ən yeni qüvvə paltarı, avtomobili, villası yeni olan qüvvə deyil. Bu xalqı, bu dövləti, bu milləti təmənnasız sevən qüvvədir. Ən yeni qüvvə bütün bəhanələrdən imtina eləyib, bu xalqın, bu dövlətin işıqlı gələcəyi üçün mübarizə aparan qüvvədir. Yəni, bu ölkədə ən yeni qüvvə sizlərsiniz. O yerli sizin düşüncənizdədir, mübarizə əzminizdədir. Dəyərli dostlar, mən həmişə deyirəm, biz mənəvi hakimiyyəti əldə etmiş adamlarıq. Və sizlərin hamınız xoşbəxt adamlarsınız ki, siz bu ölkədə öz həyatını müxtəlif istiqamətlərə quran, müxtəlif peşə sahibi seçən, amma dövlətin, millətin, xalqın maraqları uğruna mübarizə aparmayan xeyli adam var. Amma o sizlərin bəxtinə yazılıb, sizlərin taliyyəyə düşüb ki, bir xalqın, bir dövlətin xilası üçün sizlər öz sinənizi qabağa vermişsiniz, bilirsiniz? Onsuz da bizim hər birimizə bir ömür payı yazılıbdır və hər birimizin sonu bu qara torpaqdır. Bir halda ki, heç də daimi deyil, bir halda ki, bu ömrü bizə bir dəfə verilib, niyə onu şərəflə yaşayıb, şərəflə ölməyək? Bir ömrü ki, müvəqqətidir, niyə onu pula, vara, vəzifiyə, holdinga, villiyə qurban verməliyik? Axı, bu dünyada gələcəyə şərəfli keçmiş aparmaqdan gözəl nə ola bilər? Gözəl şərəfli vicdanla da aparmaqdan gözəl nə ola bilər? Bu mənada cəbhəçilər, bu dünyanın, bu ölkənin ən sərvətli, ən varlı, ən zəngin adamlarıdır. Eşq olsun sizlərə. Yaşasın Azərbaycanın mübariz insanları. Yaşasın Azərbaycan xalqı. Yaşasın Azərbaycan. Növbəti çıxışı AXC rəisiyyətinin üzvü həm də sədrin müavini Seymur Həziyə veririk. Hörmətli xanımlar və hörmətli bəylər, İlham Hüseynindən sonra çıxış eləmək çox çətindir. Əli bəylən sonra da çıxış eləmək çətindir. Amma İlham Hüseynindən sonra da çıxış eləmək çətindir. Heç olmasa biraz ədəbiyyatdan filan da emosiyadan danışacaqdır. İlham bəy o qapını da bağladı. Ona görə də Xalq Cəbhəsi partiyası həmişə özünün ləyaqətli övladları ilə seçilibdir. Bilirsiniz, bir yaxşı kişinin oğlu olmaq bir məziyyətdir. Bir millətin nümayəndəsi olmaq bir məziyyətdir. Amma sözün həqiqi mənasında millətin taleyini müəyyən edən təşkilatın övladı olmaq tamamilə başqa bir məziyyətdir. Ona görə də Xalq Cəbhəsinin bütün övladlarına eşq olsun, sizi salamlayıram. Bugün sərvətləri ilə, bugün hiccəsi ilə, bugün gələcəyə olan belə hərisliyi ilə, kürsünü bıraxmamaq istəyi ilə İlham Əliyev bizim qarşımızda acizdir. Ona görə ki, biz millətin gələcəyini fikirləşirik, millətin rifahını fikirləşirik. Özümüzlə bağlı planlarımız yalnız millətimizlə bağlıdır.
Biz ne zaman yaxşı yaşayacağız? Milletimiz yaxşı yaşayanda. Biz ne zaman rifaha kavuşacağız? Milletimiz rifaha kavuşanda. Biz ne istiyoruz? Milletin dostuyla dost, düşmeniyle düşman olmak. Ama siz böyle bir hükümet tesevvür ediyorsunuz mi? 20 yanvarı töretmiş bir Rusya ile dostu. Siz böyle bir hükümet tesevvür ediyorsunuz mi? Kocalı katilleriyle dostu. Siz böyle bir hükümet tesevvür ediyorsunuz mi? Müstəqilliyini kanla elinden aldığımız Rusya ile dostu. Tesevvür ediyorsunuz. Biz istəyirik ki bu milletin hükümeti, bu milletin düşməni ilə düşmən olsun, dostu ilə dost olsun. Bizim... Bizim dəyərlərimiz Böyük Məhəmməd Əmir Rəsulzadə tərəfindən 100 il öncə qoyulub. Və o dəyərlər belədir. Millətlərə istiqlal, insanlara hürriyyət. Böyük Rəsulzadə deyirdi ki, dünyanın bir küncündə əgər bir insan azad deyilsə, deməli dünya azad deyil. Və indi biz burdan haykırırıq. Dünya azad deyil, Azərbaycan azad olmayınca heç azad deyil. Həbislər barışdıra bilməyib, işkəncələr barışdıra bilməyib, məhrumiyyətlər barışdıra bilməyib. Heç kim barışdıra bilməz və dünyanın bundan sonra gedişatında heç kimin gücü çatmaz Azərbaycanın inkişafının qarşısını alsın, demokratiyasının qarşısını alsın, Azərbaycanın ədalətli bir cəmiyyətə çevrilməsinin qarşısını alsın. Buna görə də əziz dostlar, əziz cəbhədaşlar, əziz qonaqlar, əziz Azərbaycan xalqı bilin və agah olun. Biz türmənin dəmir qaplarını döyüb içəri girdiyimiz kimi demokratiyanın məhmər qaplarını da açıb Azərbaycanı ora açacağıq. Hər vaxtınız xeyir. Hörmətli sədarət, hörmətli xanımlar və bəylər, əziz qonaqlar. Bugün 30 ildir usanmadan, yorulmadan mübarizə aparan, haqq ədalət uğrunda, azadlıq, demokrat uğrunda savaşan sizlərin qarşısında çıxış etdiyim üçün qürur duyuram, fəxr edirəm. Hörmətli xanımlar və bəylər, son 30 ildə Azərbaycan hakimiyyəti bir illik CHP hakimiyyəti dövründə əldə olunmuş bütün uğurları sıfırlayıb. 30 il ərzində ölkədə siyasət qadağan edilib, bütün seçkilər saxtalaşdırılıb, azad mətbuat ləğv olunur, insan hüquqları bərbad bir vəziyyətə gətirilib, qadın hüquqları xüsusilə, mən bu məsələnin üstündə xüsusi vurgulamaq istəyirəm. Belə bir fikir var ki, qadın hüquqları ilə insan hüquqları eyni anda yaranıb. Bu onunla bağlıdır ki, hüquqlar nə vaxt yaranıb? İlk hakimiyyətin yarandığı dövrdə. Bəs ilk hakimiyyət nə vaxt yaranıb? İkinci insan yarananda. Yəni, hakimiyyət əvvəl, Adəmin Həvva üzərində belə deyək, hakimiyyətidir və Həvvanın onun hüdudsuz hakimiyyətinə sərhəd qoymaq istəyi artıq onun hüquqlarının müdafiəsidir. Yəni, qadın hüquqları ilə insan hüquqları eyni anda yaranıb və qadın hüquqları müqəddəsdir, qorunmalıdır. Amma bu günlərdə biz gördük ki, Gədəbəyin Söyüdlü kəndində də gördük ki, Azərbaycan qadınlarına qarşı necə bir qəddarlıq nümayiş olundu, hörmətsizlik nümayiş olundu. Və sizi əmin edirəm ki, Azərbaycan hakimiyyəti başda İlham Əliyev olmaqla o polisə göstəriş verənlər, onu icra edənlər hamısı ən qısa zamanda törətdikləri əməllərin bədəlini ödəyəcəklər, cavabını verəcəklər. Hörmətli xanımlar və bəylər, Xalq Cəbhəsi Partiyası qətnamə layihələri təqdim edib, qətnamələri oxumuşam. Hamısınla razıyam sizi də qətnamələri dəstəkləməyə çağırıram. Qurultay nümayəndələrinə də xüsusən sözüm. Partiya rəhbərliyinin çıxışları oldu, hesabatları oldu. AXCP sədri Əli Kərimlinin və
Ali Məclis sədri Nurəddin Məmmədlinin hesabatını qənaətbəxş qiymətləndirilməsini təklif edirəm qurultay nümayəndələrinə. NTK sədri Aydın Əliyevin hesabatını isə qeyri-qənaətbəxş hesab edirəm və hesab edirəm ki, sizlər də bu fikrimi nəzərə alacaqsınız. Vaxtınızı çox alıb, xüsusən ayaq üstə duranlara görə çox alıb sizi yormaq istəmirəm və fikrimi bu fikirlə birləşdirmək istəyirəm ki, yaşasın azadlıq, yaşasın demokratiya, yaşasın ədalət. Nəzarət Təftiş Komissiyasının iddiaları ilə bağlı komissiyanın üzvü Murad Sultanını çıxış etmək istəyir. Buyursun. Aydın bəy, şüşlərin fikirləri ilə bağlı onu söyləmək istəyirəm ki, bilirsiniz ki, imitasyon qurultayımız 15-ci ildə baş vermişdi və o zaman 15-ci ildə baş vermişdi. 15-ci ildən sonra, qurultaydan 2 gün sonra Mərkəz Nəzarət Təftiş Komissiyasının bir iclası oldu. O iclasda da Aydın bəy sədr seçildi. O iclasdan sonraki üzv olduğu müddətdə 4 il ərzində Aydın bəy bircə dəfə də olsun Nəzarət Təftiş Komissiyasının iclasını keçirtməyə təşəbbüs göstərmək. Yəni, rəsmən qeybə çəkir. Ondan sonra obyektiv səbəblərdən partiya sıralarına xaric edildi. Daha sonra isə məlum rejimin əlində olan siyasi məhkəmələrin hökmü ilə yenidən partiya sıralarına qəbul edildi. Yəni, obyektiv səbəblərdən, texniki səbəblərdən o partiyanın işinə nəzarət eləmək imkanı da deyil. Və belə bir fikir də yox idi. Ona görə onun hesabatı ilə bağlı söylədikləri tamamilə cəfəngiyyətdir, boş-boş şeylərdir və məqsədli şəkildə deyilmiş fikirlərdir və mən 100% əminəm və siz də əmin edirəm ki, o oxuduğu mətnin bir cümləsini belə şəxsən Aydın Əliyev yazmamışdır. Onun bundan xəbəri yoxdur. Və bildirmək istəyirəm ki, yeni xüsus, həm köhnə oxuduş qüvvədə olan, həm də yeni qüvvədə olan qanunvericiliyində, siyasi partiyalar haqqında qanunvericiliyin tələbləri ilə Azərbaycan Xalq Cəbhəsinin fəaliyyətinin əngəllənməsi üçün bütün hüquqi prosedurlar əməl yararlı burada. Və bütün bu missiyanın da bir tək məqsədi var, Əli bəy dediyi kimi, bütün bu yeni siyasi partiyalar qanunun da bir məqsədi var Azərbaycan Xalq Cəbhəsi Partiyasını qeyri-legal bir siyasi qurum etmək, Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəaliyyətini məhdudlaşdırmaq. Amma hüquqla qanunlar ayrı-ayrı şeylərdir. Qanunlar siyasi ola bilir, hər zaman qanunlar hüquqi deyildir. Siyasi rejim hansı qanunlar yaradırsa yaratsın, hüquqi ədalətin bəlli prinsipləri var, hüquqi ədalət prinsipi var. Bu prinsipə görə bu ölkədə siyasət adına ortada ola biləcək, mübarizə apara biləcək, siyasət adına siyasi təşkilat ola biləcək bir tək qüvvə varsa, o nədə Azərbaycan Xalq Cəbhəsi. Mübarizə. Biz, mən uzatmaq istəmirəm, biz bu illər ərzində bütün işgəncələrə dözdük, bütün işgəncələrlə qarşılaşdıq. Həbslərindən, işgəncələrindən, şantajından, məhrumiyyətlərindən, hər şeydən üzləşdik, yaşadık bütün bunları. Bundan sonra heç bir prosedur, heç bir öyrədilmiş adamların hesabatları bizi bu yoldan azdıra bilməz, yayındıra bilməz. Mən bu zala baxıram, 32 ildir Xalq Cəbhəsinin üzvüyəm. Bu 32 ildə bu konferanslardan, bu qurultaylardan dəfələrlə iştirak, dəfələrlə şahid olmuşam. Bugün mən bu zalda olanlarla yanaşı, bu zalda fizik olaraq olmayanları da görürəm. Bu gənclər içərisində mən Xəlqi Hüseyini görürəm. Burada mən bu ön cərgədə Məşədi Vakifi görürəm. Mən bu rəyasət heyətdə Gözəl xanımı görürəm, Həsən bəyi görürəm. Mən bu sıralarda yüzlərlə cəfəsi ruhu görürəm. O ruh, o ruhlar qarşısında bizim mənəvi borcumuz var. Biz o ruhları da, onların mübarizəsini də, onların yükünü də sinimizdə aparmağa borcluyuq. Heç bir təxribat, heç bir xain, heç bir satqın bizi yora bilməz, bizi yolumuzdan durdura bilməz, heç bir plan bizi məğlub eləyə bilməz. Siz davam edin, haqlıyıq, haqq bizdədir, biz qalib gələcəyik.
Növbət çıxış üçün kürsüyə Azərbaycan Xalq Cəbhəsi Partiyası rəyasət heyətinin üzvü Fuad Qəhrəmanına dəvət edir. Dəyərli cəbhəçilər, bugün çox mühüm, çox önəmli bir gündür. Azərbaycanda illərin mübarizə məşəqətindən usanmayan, repressiyalar qarşısında ruhdan düşməyən, hər cür çətinliklər qarşısında yoruldum deməyən, heç vaxt öz amalından, məqsədindən vaz keçməyən Azərbaycan Xalq Cəbhəsi adı ilə bu xalqın şərəf tarixini yazan cəbhəçilərin çox mühüm qurultay günüdür. Və bu qurultay bizim üçün deyil, bütövlükdə cəmiyyətimiz üçün çox önəmli bir yolun xəritəsi müəyyən edəcəkdir, hesab edirik ki. Və bugün sizlərin iradəsi, bu zülm qarşısında təslim olmamağınız, bu ümitsizlik qarşısında heç zaman inamınızı itirməməyiniz bu xalqın Azərbaycan cəmiyyətini bütövlükdə üst tutacağı bugün yeganə qurtuluş bəbədidir. Xalq cəbhəsindən başqa bugün üst tutacaq bir ünvan yoxdur. Xalq cəbhəsindən başqa ümid bağlayacaq bir təşkilat yoxdur. Hər bir qurultay həm də bir hesabatdır. Biz Azərbaycan xalqına bu qurultayda bir hesabat veririk. Biz nə etmişik, nə edə bildik? Çox aydın bir cavabımız var. Bu cavab odur ki, biz bu ölkədə 30 il ərzində ailə hakimiyyətini inşa etməyə, qurmağa çalışdığı qorxu divarlarını yıxdıq. Öz cəsarətimizlə bunların repressiyasının üzərinə getdik. Biz əqidəni satmamağın nümunəsini göstərdik. Biz çayxanalarda toplaşmağa imkan verilməyən şəraitdə belə mübarizə aparmağın nümunəsini göstərdik. Bizlər hər cür çətinlik qarşısında inamımızı itirməməyin, o gələcəyin ümidimizi itirməməyin nümunəsini göstərdik. Dəyərli dostlar, biz də başqaları kimi bu rejimin öz başqalıqlarını görməzdən gələ bilərdik. Biz də öz mənafilərimizə görə, maraqlarımıza görə bu rejimlə bazarlığa gedə bilərdik. Ancaq biz heç zaman bu yolu seçmədik. Bizim seçdiyimiz yol haqq yolu oldu və ona görə də mən sizdən soruşuram, əgər biz bu haqq yolda olmasaydıq, bu qurbanları verməsəydik, bugün Azərbaycan xalqının üst tutacağı bu ünvan olardı mı? Təbii ki, olmazdı. Təbii ki, olmazdı. Dəyərli dostlar, biz haqq savaşı üçün çıxdıq. Bu hakimiyyət getməyincə, bu rejim dəyişməyincə, bu istidada son qoyulmayincə bu məmləkətin gələcəyində heç bir ümid olmayacaqdır. Bizim qarşımızda duran ən böyük məqsəd bu rejimi yola salmaqdır. Və bunun üçün biz cəbhəçilər hər cür fədakarlığa hazırıq. Baxın, bu ölkədə nə qanunsuzluq baş verir, nə ədalətsizlik baş verirsə, nə özbaşınalıq baş verirsə, ona etiraz edən insanlara deyirlər ki, xarici dairələrdən başqa güclər öyrədib, onları xarici qüvvələr idarə edir. Məgər bu ölkədə büdcəni talamağı, uşaq pulu verməməyi, bu ölkədə insanları haqsız yerə şərləməyi, bu ölkədə siyanitlə insanları zəhərləməyi, onların yaşama haqqına təcavüz etməyi də mi xarici dairələr edirlər? Bunları edən sizlərsiz və sizlərin etdiyinə etiraz edən insanları bugün nə qədər şərləsəniz də, bu xalqın etiraz ruhunu öldürə bilməyəcəksiniz. Dəyərli dostlar, bir gün Əmir Teymur ilk döyüşlərə başladığı dönəmdə məğlub olur və bir dəyirmançı dostunun yanına sığınır. Dəyirmançı onun ruhdan düşdüyünü, yorulduğunu görür, bir qarışqanı göstərir və deyir ki, bax, bu sırtında, belində, özündən bir neçə dəfə böyük o buğda dənəsini daşıyan qarışqa o yükü necə qaldırır? Əmir Teymur soruşur, necə qaldırır? Onun gücü hardandır? Deyir, onu gözləyənlərin ümidindəndir, gözləntisindəndir onun gücü. Bugün Azərbaycan Xalq Cəbhəsi olaraq bizim də gücümüz, bax, o Gədəbəydə örpəyini yerə çırpan qadının qəzəbindəndir. Saatlıda suya görə güllələnən, rejim gülləyə tuş gələn o gəncə
milletimizin ağrısındandır. Daş kesende torpağına göre dava eden, etiraz eden insanların etirazındandır. Geleceği uğurlanmış, hayalları, arzuları puç olmuş o gençlerin acı hayat hikayelerindendir. Demokratiyaya, azadlığa olan sonsuz sevgimizden, bağlılığımızdandır. Değerli dostlar, biz bu rejimin karşısında çıxaraq ve bu kurultay adından açıq bir beyanat veririk, açıq hitap edirik. Siz getməlisiniz. Biz xalq cəbhəsi olarak bu gedişata dur demeli əzmindeyim. Biz xalq cəbhəsi olarak Azərbaycan xalqının dəyişikliyi arzusunu gerçəkləşdirmək üçün her şeyi etməyə hazırız. Biz qorxunu cəsarətimizlə, biz yalanı həqiqətimizlə, biz sizin öz başlıqlarınıza, repressiyalarınıza karşı iradəmizlə duracağıq və sizi yola salacağıq. Bu ölkə dəyişəcək. Bu ölkədə ailə hakimiyyətinə son qoyulacaq. Baxın, sizlər başqaları öz xalqlarının, ölkələrinin gələcəyini inşa etməklə məşğul olduğu halda sizlər öz hakimiyyətinizin ömrünü uzatmaq üçün hər cür pisliyə bulaşdınız, hər bir çirkin yola əl attınız. Başqaları texnologiya ilə, elmlə öz millətləri, dövlətləri üçün gələcək qurmağa çalışdıqları halda sizlər gerilikçilər, iticatçılar bu ölkənin keçmişi ilə, Rəsulzadə ilə, Elçibə ilə savaşdınız. Hətta keçmişlə savaşıb belə məğlub oldunuz. Sizin gələcəkdə nə yeriniz olacaqdır? Azərbaycan xalq cəbhəsi olaraq bugün bütün varlığımızla, söz birliyimizlə, qətiyyətimizlə Azərbaycan xalqına o mesajı veririk ki, bugün dünyada baş verən hadisələr bu xalqın azadlıq arzularını gerçəkləşdirmək üçün çox gözəl bir zəmin yaradıb. Dünya bizi meydanlara çağırır. Bu rejimin zülmü, haqsızlığı, bitməyən görməmişliyi, doymayan nəfsi bizim haqqımız uğrunda bizi mübarizəyə çağırır, meydanlara çağırır. Və bu ölkədə dəyişiklik kiminsə insafı ilə deyil, məhz cəbhəçilərin təmsil elədiyi o mübarizə əzmi ilə gerçələşəcək. Eşq olsun sizlərə, eşq olsun sizlərin mübarizəsinə. Xalq cəbhəsi partiyasının təqdimata ehtiyacı yoxdur. O nöqtəyi nəzərdən hamımızı salamladıqdan sonra bəylərimizin alnından öpür, xanımlarımızın əllərindən öpürəm. Sizinlə bir yerdə bu mübarizədə sona qədər varıq. İnşallah ki, mübarizəmiz artıq öz nəticəsini verməkdədir. Dostlar, Xalq cəbhəsi partiyasının təqdimata ehtiyacı yoxdur. Amma mən içimdən gələn bir iki kəlməni sizlərlə bölüşmək istəyirəm. Allah Taala 18 min aləmi yaradıb, onun içində tək bəşəri ali varlıq hesab edir və yerdə qalan bütün yaradılışın hamısını bəşərə xidmət üçün edir. Amma burada bir amma var. Amma nədir? Necə olur ki, o bəşər də o yaradılış kimi ona xidmət edən 17.999 aləm kimi o da dünyaya gəlir, nəsə yaradır, yaşayır, ömrünü başa vurur, gedir. Amma belə məntiq ola bilməz axı. Yaradılışda əgər bəşər ali varlıqdırsa, yerdə qalan yaradılış ona xidmət edirsə, deməli Allah Taala bəşərin də üzərinə hansısa bir öhdəliyi qoyur. Bu öhdəlik bugün sizin illərlə, 10 illərlə apardığınız mübarizədə mətn sinə gəlib, cəsurluq göstərib, dözüm göstərib, o mübarizəni davam etdirmək, onu sona çatdırmaq, zalimin qarşısında olmaq, məzlumun yanında olmaq kimi bir missiyadır. Əslində, bəşərin yaradılmış başqa aləmlərdən fərqi elə bundan ibarətdir. Dostlar, bütün ibadətlərin hamısının üzərində dayanan ən böyük ibadət bugün Azərbaycan Xalq Cəbhəsi Partiyası və onunla birlikdə zalim rejimə, zalıma qarşı aparan mübarizədə olan insanların göstərdiyi şücaətdir. Bax, sizin hamınızın yeri
bütün ibadetlerin fövqünde dayanarak cennetlikdir. Bu nöqteyi nəzərdən sizinle bir cərgədə dayanıp illerimizi həsredib bu mübarizədə dözüm, cəsurluq göstərib, sona qədər duruş gətirib, qarşımıza qoyduğumuz məqsədə çatmaq yolunda illərlə apardığımız bu mübarizədə hamımız artıq o cənnəti qazanmışıq. İnşallah ümid eləyəcək ki, yaxınlarda beynəlxalq şərait də bizə o imkanı verəcək ki, və onun bağ Əli bəy də dedi, ayaq izləri eşidilir. Bugün artıq dünyaya meydan oxuyan və illərlə, 10 illərlə, 100 illərlə bu dünyanı qana çalxalayan imperiyanın özünün İçində artıq gözlədiyimiz o situasiya yetişir. Bizim qələbəmiz inşallah çox yaxınlarda labid olacaq. Buna inanırıq, mübarizəmizlə inanırıq, buna inanaraq qoşulmuşuq və davam edirik. O nöqteyi nəzərdən hamımıza bir daha dözüm, iradə və bu yolda biraz da şücayət göstərməklə mübarizəmizi yekunlaşdırmaqdır. Təşəkkür edirəm hamımıza, çox sağ olun. Növbəti söz üçün kürsüyə rəyasət heyətinin üzvü Aqil Məhərrəmləni dəvət edin. Əziz qurultay iştirakçıları, hörmətli qonaqlar və əziz cəhbəsilər. Hamınızı salamlayıram və qurultay cəhbəsilər üçün həm də bir bayramdır və bu bayram münasibəti ilə sizi təbrik edirəm. Xalq cəhbəsi veteranlarla gənclərin harmoniyasının ən üst səviyyədə olduğu partiyadır və mən bunu əminliklə deyə bilərəm. Bu gün bizim partiyamızda gənzləşmə siyasətinin əsas təşəbbüskarı və əsas tərəfdarları məhz bizim dəyərli veteranlarımızdır. Mən fürsətdən istifadə edib Azərbaycan gəncliyinə, tələbələrə müraciət edirəm ki, qoşulun prosesə. Proses sizsiz qısırdır, sizsiz yetimdir. Bu prosesin atası da, anası da məhz siz gəncliksiniz. Azərbaycan Xalq Cəbhəsi Partiyasında öz təcrübəmlə də bölüşüb deyə bilərəm ki, gənclərin önü hər zaman açılıb. Misal üçün sizə deyə bilərəm, Seymur Həzi, Asif Yusifli, İlham Hüseyin, Emir Səlimov və mən məhz Gənclər Komitəsindəki fəaliyyətdən sonra aktiv siyasətə və oradan da partiya rəhbərliyinə seçilmişik. 25 yaşım var idi. Amma mən 27 yaşımda artıq partiya rəyasət heyətinin üzvü idim. Bunu deməkdə məqsədim odur ki, bu partiyada gənclərə hər zaman diqqət var və Azərbaycan gəncliyinə bir daha mətbuat vasitəsi ilə də müraciət edirəm. İstəyirsiniz Xalq Cəbhəsinin sıralarına qoşulmaqdır. İstəyirsiniz ayrı-ayrı formada təşkilatlanaraq. İstəyirsiniz fərdi şəkildə. Yetər ki, bu prosesə qoşulun. Çünki gələcək gəncliyə səslənənlərindir. Hər birinizi təbrik edirəm. İnşallah növbəti qurultayımızı iqtidarda qeyd edəyərik.